deyirəm mən Azərbaycan. Deyirlər cənnət anaların ayağının altında. Hani cəhənnəm mənim ayağımın altındadır. Mənim uşağımı günahsız. Canım qurban verə aprel döyüşündə, bugünkü gündə mənim hər bir dənə, hər bir erməniyə 16 dənə erməni öldürüb 16 il iş veriblər mənim oğluma. Erməni hər erməniyə də bir il veriblər da. Hər erməniyə görə də bir il veriblər. Bir il veriblər, 16 il veriblər. İnsafsızdır. Nəyə görə? Biz də nə istəyirik? Güllər düşdü mənim oğlum. Çıxışımız, hüquqi çıxış. Nağar mısın? Siyasi çıxışdır. Bizim hüququmuz, biz istəyirik ki, 17-ci ildə, 2017-ci ildə, aprel döyüşlərində tutulan uşaqlarımız türmədən buraxılsın. Haqsız yerə tutulan uşaqlarımız türmədən buraxılsın. Ölənlərimizə şəhid statusu verilsin. Qalanlarımız Elma kimi, sonra Vaqif kimi, Ruslan kimi. Vaqif tutulan içəri. Bilirəm, bilirəm. Onlara da haqsız, onlara da belə qazi statusu verilsin. Olsa da bu 44 günlük müharibədə qazilərimizə heç düz-düz əməlli statusu verilməyib. Nəyə görə tutulub? Erməni, bu da dünya sürəqəyini biz baxırıq. Ermənini zətta sərkərdə, səngərdə vurduğuna görə bizdə cinayət işi açılıb. Haqsızlıq. Nəyə görə Xocalıda, Xan kəndində bizim əsgərə hücum eləyən erməniyə cinayət işi açılmır, bizdə açılır. Haq, hüquq yoxdur. Biz də hüququmuzu tələb eləyirik. Başqa şey tələb eləmirik ki. Bizim də çıxışımız siyasi çıxış deyil. Bizim çıxışımız qanunidir. Biz dövlətin əleyhinə çıxış eləmirik. Biz prezidentin əleyhinə çıxış eləmirik. Biz deyirik, yəni haqqımızı tələb eləyirik. Ki haq, hüquq öz yerini tapsın. Bu qədər, bax, bütün dünyalarda var, görün, bu qədər haqsızlıq, tərtər haqsızlığı kimi. Adam oxuyur, adam baxır, hansı dövlətdə yaşayırıq biz? Bizim rəhbərlərimiz, bizim vəzifədə oturanlarımız müsəlman deyil, erməni deyil. Erməni bizim əsgərlərimizə belə eləməz ki, tərtər zada baxasınız, tərtər cinayətlərinə. Adamı düşüb biz olur. Hansı erməni bizim erməni əsirliyində olan mənim yaxın adamım var. Andısı ki, mənə erməni belə cinayət, belə işgəncə verməyir. Bəsdir, bəsdir, bəsdirin, bəsdirin, bəsdirin. Olsun polislərimiz, polislərimiz. Siz də bizim balalarımızsınız, siz də bizim vətəndaşlarımızsınız, siz erməni başqa millət deyilsiniz ki, əksinə siz də bizim xalqına haqqımızı, siz qanuna, dövlət qanuna baxırsınızsa düzgün. Yox, əyətli siz diplom alanda, polis statusu alanda, diplom alanda, siz andisizsiniz, necə həkimlər Hipokrata andisən kimi, andisizsiniz ki, haqqı, hüququ qoruyacaq. Belə qoruyursunuz. Polislərimiz dünən sürəqəyə baxırıq, mitin olan analara nə? Qadına əl vurmaq, qadına güc göstərmək, o üçün Azərbaycanda elə bil ki, bir nə deyim, şoardır. Lazım deyil. Biz də yenə də deyirəm ki, bizim çıxışımız, bizim mitingimiz, miting deyil, bizim elə-belə yürüşümüzdür. Haqq, ədalət öz yerini tapsın. Ərzə gətmiş, ərzə. Ərzələrimizə haqqında baxılsın. Düzgün baxılsın. Belə şey olmaz ki, xanım, ərzə gətirmişsiniz, onda niyə 10 gündür ki, bu məsələ ilə bağlı təbliğat edir? Ayın 7-ci, saat 11-də, mitingdir, etiraz aksiyasıdır. Buna gələndə isə deyirsiniz ki, cənab prezidentə müraciət eləməyə gəlmişəm. Dəfələrlə, dəfələrlə, valide xanım təsəvvür elə, özü anlaşılmayan bir şey deyə. Özü ağırlığında ərzələr verib, bu ana, özü ağırlığında ərzələr verib, biz ərzələr vermişik. Bəs indi hansı ərzəyə baxalım? Ona görə də dövlətimiz əgər istəyirsə ki, daxilində belə çaxnaşmalar olmasın, belə mitinglər olmasın, belə ehtirazlar olmasın, ərzələrə hansı idarədə oturan vəzifəli şəxs var, prezidentimiz belə necə o yumruq, dəmir yumruq demir, dəmir yumruqı vursun stola, desin, hüquqa baxan, getsin, zəhmət çəksin, düzgün baxsın. Xanlar Vəliyevdir, nə bilim, Şəfayət İmranovdur. Sonra bizim öz müstəntiqimiz var. Başı yox əyə ki. Zakir Qaralov başı batmışın yerinə qoyublar. Kamran Əliyev. Kamran Əliyev, sən hüquqda işləmirsən. Zakir Qaralovun da bütün oyunlarından sənə də gəlib çıxıb. Sən də o variantlardan istifadə edirsən. Sənə ərzə verilibsə, oğuldan atıya şikayət edirik. Biz aparıb, Kamran ərzə vermişik ki, bu düzgün baxsın. Bu tərzdən göndərib Xanlar Vəliyevin üstünə. Oğuldan atıya şikayət eləmişik. Nə fərqi var? Belə şey olmaz, belə olmaz. Bu nədir? Zəhmət çəksin, prezident. Səs verib seçmişəm.
Şəxsən mən səs verib çəkmişəm. Zəhmət çəksin, belə nətər deyim, necə lazımdır, ha, necə lazımdır. Qəbul eləsin. Qəbul eləsin, cəmatı bu... Qəbul eləmir, bir dənə valideyni qəbul eləsin. Desin ki, bu iş sizin. Bir dənə mənə gəlir. Uşaqlarınızı boşlayırıq, çıxın gedin. Bu nə yığılacaq? Mən nə işim vardı burada mən? Mən buranı tanıyırdım. Nəzə təbaratın qalanı tanıyırdım. Mənim uşağımı tutmasalar, burada mənim nə işim var? Mən siyasət adamı deyiləm, qadan alım. Mən kasıb tutub yerləri sürtən bir adamım. Onun onun qarşısına gəlir, türkət eləyib balamı saxlayan bir adam. Mən heylə bir insanım. Mən kimisə üst oğluna göz tikməyim. Mənim heylə evladım yoxdur, gedə onu üst oğluna göz tikək. Kimisə üst oğluna göz tikək. Mən haqq ədaləti istəyirəm, başqa şey istəyirəm. Vəssalam.